Milli Məclisin deputatı Naqif Həmzəyevin rəsmi Facebook səhifəsində başlattığı 5 kitab danış, 1 kitab qazan adlı sosial aksiya izləyicilər tərəfindən maraqlı qarşılanıb. Oxuduğunuz 5 kitabın hər biri barədə 1 dəqiqəlik qısa video çəkib info@hamzayev.az ünvanına göndərin və bir kitab hədiyə qazanın deyə gənclərə müraciət edən millət vəkilinin çağırışına onlarla kitabsevər qoşulub. Oxuduqları 5 kitabın hər biri barədə 1 dəqiqəlik video çəkib info@hamzayev.az ünvanına göndərən izləyici millət vəkili tərəfindən bir kitab hədiyə qazanıb. Sevindirici haldır ki, aksiyaya qoşulanlar arasında gənclərlə yanaşı məktəblilər də çoxluq təşkil edib. Millət vəkilinin elektron poçt ünvanına daxil olan məlumatlar arasında 4 sayda tam orta məktəbin 5-ci sinif şagirdi Rəsul Əliyevin hazırladığı video material diqqəti daha çox çəkib. Mən sosial şəbəkələrdə sizin bu kampaniyanızı gördüm və mən də buna qoşulmaq istədim. Ancaq dərslərimin çox olduğu üçün sizin bu kampaniyanıza qoşulmam çox gec oldu. Ancaq indi boş olduğum üçün bu kampaniyaya qoşuldum. Balaca mütaliə həvəskarlarının göndərdiyi videoda oxuduğu 5 kitab haqqında verdiyi ətraflı və dolğun məlumatdan aydın görsənir ki, yaşının az olmasına baxmayaraq, Rəsul zamanı düzgün dəyərləndirməyi bacarıb. Eyni zamanda 10 yaşlı məktəbli həmyaşlarına örnək olaraq, sosial izolyasiya dövrünü sözün əsl mənasında fürsətə çevirərək, dərs vəsaitlərindən əlavə bədii kitablar oxuyub. Bu da Rəsulun dünya görüşünün, fikir yürütmə qabiliyyətinin, nitqinin, bədii zövqünün formalaşmasına müsbət təsir edir. Qeyd edək ki, millət vəkili Naqif Həmzəyevin koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədilə ölkəmizdə elan olunmuş karantin rejimini nəzərə alaraq həyata keçirdiyi 5 kitab danış, 1 kitab qazan adlı aksiyanın məqsədi sosial izolyasiyada zamandan səmərəli yararlanmağa yardım olmaqdır. Bəli, Naqif müəllim, mənim kitabım, deyəcəklərim bu qədərdir. Sağ olun, salamat qalın, evdə qalın.